ətraflı göz müayinəsindən keçmək istəyənlərin nəzərinə. EGE Hospitalda fəaliyyət göstərən, Türkiyədə Bezmi Alem Vakıf Universitetində təhsil almış uzman oftalmoloq cərrah Arif Məlikovun müayinəsi iyun ayının 25-i, 26-sı, 27-si cəmi 25 AZN təşkil edəcək. Müayinəyə daxildir. Görmə itiliyinin təyini, göz daxili təzyiqin ölçülməsi, eynək müayinəsi, göz dibi müayinəsi. Öncədən qeydiyyatdan keçməyiniz xahiş olunur. Türkiyə və Avropanın ən aparıcı şirkətlərinin müasir və keyfiyyətli tibbi ortopedik malları artıb BİMED mağazasında. BİMED mağazasındakı geniş çeşidli mallar, bütün növ korsetlər, bandajlar, tibbi geyimlər və ayaqqabılar, varikoz əleyhinə corablar, yastı pəncəliyin reabilitasiyasında istifadə olunan ortopedik ayaqqabılar və içliklər, eləcə də digər tibbi vasitələr həyatınızın müxtəlif dövrlərində gərəyiniz ola bilər. Vəsaitlər Türkiyə və Avropa istehsalı olması ilə yanaşı, həm də münasib qiymətədir. BİMED zamanla sınanmış mükəmməl keyfiyyət. Arzuolunmaz hamiləlikdən necə qorunmaq olar? Abortun qadın sağlamlığına nə kimi zərəri var? EGE Hospitalın cərrah mama-ginekoloqu uzman doktor İlhamə Eldarova arzuolunmaz hamiləlikdən danışacaq. Ən çox istifadə olunan müraciət olunan metod təbii üsulla qorunmadır. Hər vaxtınız xeyir olsun. Verilişimizə BİMED Ortopedik Mallar mağazasının baş sponsorluğu ilə baxırsınız. Uzman doktor İlhamə Eldarova, cərrah mama-ginekoloq, təhsili, Sağlamlıq Elmləri Universiteti, Ümraniyyə Təhsil və Araşdırma Xəstəxanası, Qadın Xəstəlikləri və Doğum Şöbəsi məzunudur. 2011-2014-cü illərdə mama-ginekologiya üzrə rezidentura təhsil alıb. 2014-2018-ci illərdə Ümraniyyə Elm və Araşdırma Xəstəxanasında uzmanlıq təhsili alıb. Bir çox təlim və konferanslarda iştirak edib. Düşünürəm ki, bugünkü verilişimizin mövzusu xanımlara çox maraqlı olacaq. Çünki bir sıra hallarda ilk başta ailə qurarkən bütün xanımlar ana olmaq arzusu ilə yaşayır. Amma artıq bir neçə övlad sahibi olduqdan sonra artıq hamiləlik arzu olunmaz bir hala gəlib çıxır. Və bu hallarda təbii ki, hamiləlik baş veribsə, bunu abortlar vasitəsilə aradan qaldırılır. Bir tərəfdən bu həm insanın bir günah qazanmasına gətirib çıxarır, digər tərəfdən isə hamiləliyin pozulması bu qadın orqanizmi üçün bir stresdir. Bəs necə edək ki, arzu olunmaz hamiləliklə rastlaşmayaq? Məhz bu mövzuda danışmaq üçün bugünkü qonağımız EGE Hospitalda fəaliyyət göstərən, Türkiyədə təhsil almış uzman mama-ginekoloq cərrah İlhamə xanım Eldarovadır. Salam İlhamə xanım, xoş gördük sizi. Hər vaxtınız xeyir. İlhamə xanım, qeyd etdiyim kimi hamiləlik təbii ki, bu bir fizioloji haldır, amma normalda bu fizioloji hal axıra çatmalıdır və təbii ki, doğuşdan sonlanmalıdır. Amma bir sıra hallarda xanımlar artıq növbəti bir övladın dünyaya gəlməsini istəmirlər və abortlara müraciət edirlər və təbii ki, onun fəsadları, ziyanı haqqında sizdən xahiş edəcəm ki, bu haqda məlumat verəsiniz. Amma ilk başda necə edək ki, ümumiyyətlə, hamilə qalmayaq? Yəni, hansı qorunma üsulları var? Çox sağ olun, mən də təşəkkür edirəm dəvətiniz üçün. Xanımlara çox maraqlı olacaq bir mövzudur, çünki çox suallar gəlir həqiqətən bu mövzuda. Ümumiyyətlə, hamiləlikdən qorunma üçün ailə planlaması məsləhətxanalar var və biz də hər poliklinikada çalışır ki, qadınlarımızı bu barədə məsləhətlər verək ki, İstənməyən hamiləliklərdən mütləq qorunmaq lazımdır ki, abortların qarşısı alınsın. Azərbaycanda abortlar üzrə ən öndə gedən ölkələrdən biri də çox təəssüf ki, amma bunun qadın orqanizmində çox bir sürü zərərləri var. O yüzden qadınlara hamiləlikdən necə qorunmaq olar, bu barədə məlumat vermək istərdim. Ümumiyyətlə, istənməyən hamiləliklər niyə olur? Ya yetərli sayda övladı olan qadınlar artıq hamiləlik istəmirlər, evlilik dışı hamiləliklər ola bilir. Bunlar ən çox rast gəlir ki, ya erkən fərq edib abortlarla nəticələnir, ya da uşaqların doğularaq atılmasına səbəb olur ki, bu da siz demiş, həm tibbi cəhətdən, dini cəhətdən çox zərərlidir. Bunlar olmasın deyə düzgün məlumatlandırılmalı və hamiləlikdən qorunmaq lazımdır. Ümumiyyətlə, qadınların ən az 60-70%-i hər hansı bir qorunma metodu seçirlər. Təbii ki, həkim nəzarəti ilə və həkim məsləhəti ilə. Ən çox istifadə olunan, müraciət olunan metod təbii üsulla qorunmadır. İstər geri çəkmə metodu, istər kondomlar, bariyer yöntəmlər. Bunlar çox istifadə olunan ən çoxdur. Həm ən ucuz, təbii olanlardır.
Ancaq qoruyuculuğu ən düşük olanlardır ki, bunlarda hamilə qalma riski yüksəkdir. Ancaq ovulyasiya gününə görə hesablarsa qadınlar, özəlliklə 14-cü gün menstruasiya aybaşı siklinin ovulyasiya olursa, məsələn 28 gündə bir aybaşı görən qadında ortalama 10-cu ilə 17-ci günü arasında özəlliklə diqqət etsələr, hamiləlikdən qorunma şansı daha da yüksəlir. Bu standart sikli olan xanımlar. Standart sikli olan xanımlar, bəli. Məsələn, 35 gündə bir sikl, aybaşı sikli olan qadınlarda daha gec ovulyasiya olub, hamiləliklər uzaya bilir. Amma yenə də ən çox müraciət olunan metod budur. Biz kondomları, özəlliklə prezervativləri cinsi yola yoluxan xəstəliklərdən qorunmada önəmlidir, yəni qoruyur. Ancaq bəzən yırtılması ola bilər, hamilə qalma şansı yüksəkdir. Ona görə də yəni, bu qorunma metodlarında hamiləlik riski vardır. Ancaq praktikada ən çox nələri istifadə edirik? Mən ən çox önərdiyim metodlardan biri hormonal kontraseptivlərdir. Qadınlarımız çox qorxurlar bəzən. Kökəlməkdən qorxurlar. Ancaq heç də belə deyil. Əslində, bir çox yəni, kontraseptivlərin içərisində ən geniş yeri hormonal kontraseptivlər tutur. Bunların həm estrogen, progesteron içəriyi olanlar var. Biz kombinə oral kontraseptivlər deyirik. Həmçinin estrogen komponenti olmayan, onunla progesteron tabletkaları, həbləri, halqaları və s. var. İndi bunlar haqqında geniş danışacağım. Ümumiyyətlə, bu ilaçlar nədir? Bunlar həm yumurtalıqda ovulyasiyanı əngəlləyir, həm uşaqlıq daxili endometriumu incəldir, həm spermin uşaqlıq daxilinə hərəkətini yavaşladır və beləliklə bir neçə metodla birlikdə hamiləlikdən qoruyur. Bununla bərabər bu ilaçlar aybaşı çikirlərində ağrıları olan, çox qanaxmaları olan, aybaşı pozğunluqları olan hamilələr, qadınlarda da çox faydalıdır ki, bu şikayətlərini də gidərir, onların qarşısını alır. Özəlliklə yumurtalıq və uşaqlıq xərçəngi riskini azaldır. Bəzən bizə, mən xərçəng olaram, hormon alsam, əksinə, tam tərsinə yumurtalıq və endometrium xərçəngindən qoruma kimi bir özəlliyi var bu dərmanların. Nə ola bilər? Kimlərə verilmir? Özəlliklə ailəsində, birinci dərəcə yaxınlarında tromboemboliya riski olan, daha öncə embol olan, miokard infarktı geçirən, bu durumlarda migreni olan, şiddətli baş ağrılar, migren diaqnozu olan qadınlara, bundan başqa siqaret çəkən qadınlar, bu kimi şikayətlərdə biz bu həbləri kesinlikle vermirik. Çünki bunların estrogen komponentindən dolayı laxtalanma sistemini artıra bilir. İlərdə tromboemboliya, dərin ven trombozu kimi səbəblərə gətirib çıxara bilər. Ona görə də biz seçici davranırıq. Amma hansı qadınlar ki, aybaşı ağrıları var, qanaxma pozğunluqları var, hamiləlikdən də qorunmaq istəyir eyni zamanda, bu həbləri kesinlikle önəririk. Bəzən kilo almaqdan qorxurlar, amma əmin olun ki, bu ilaçların kilo riski çox nadirdir, yəni çox azdır. Əslində, normal diyetə diqqət etsələr, normal bəslənməyə diqqət etsələr, heç də kilo artışı müşahidə olunmur, yəni çox nadirdir. Ona görə də qorxmasınlar. Bilgi verdikdən sonra qadınlar çoxa razılaşdılar, amma ilk planda çox qorxurlar. Özəlliklə, hormonda kilo alaram ya da xərçəng olaram kimi bir şeyləri olur, önyargıları olur. Amma tək progesteron içənə dərmanlar var. Bunlar əslində estrogen komponenti olmadığından, bunlar daha çox devamlı veririk. Məsələn, diğer tabletkalar biz 21-7 veririk, 24-4 tabletkalar var. Bunlar daha çox 28 iken devamlı istifadə edir. Bunları kimə veririk? Ya yeni doğum yapan, əmzirən annələrdə estrogen komponenti vermirik. Çünki hamiləlikdə bir laxtalanma sistemi artır. Ona görə üzərinə də belə bir ilaçların istifadəsi özellikle ilk 6 ayda olmaz. Məsləhət deyil. Ona görə də bu gruba veririk. Tək progestin içərən cilt altı, yəni dəri altı implantlar var. Bəlkə qadınlar çox istifadə etmirlər, amma bunlar da bir məsləhətli metod qorunma yöntəmləridir. Bunlar siz icra edirsiniz, deyil mi? Bəli, icra edirik. Bunların bəli, tək çöp olanları iki şəkilli və altılı norplan şəklində implanon və norplan ən çox istifadə etdiklərimizdir. 3 illik və 5 illik qoruyuculuğu var. Və dəri altında implantasiya edirsiniz və 3 il müddətində hamilə qalmış. Hamilə qalmır, bəli, qoruyur. Çox yaxşı sudur, zərərləri çox azdır. Ancaq bəzən kanamalar verə bilir.
gelir. Ama bu barədə də taxarkən mütləq bilgiləndiririk qadınları ki, ancaq bu da bir qorunma metodu olaraq istifadə oluna bilər. Çünki həblərdə elədir ki, Lamik xanım, yəni ki, siz də təsdiqlərsiniz məni, unuda bilər tablet, həbi içməyi, yenə də hamilə qalmaq şansı yenə də olur. Amma burada artıq bədənindədir və heç bir şeydə narahat olmamalısın. Bəli, özəlliklə o tablet qalan ən böyük çatışmazlığı hər gün eyni saatdə alınmalıdır. Bəli, çox çətin 3 saatdan çox keçirsə artıq etkinliyi azalır, əlavə qoruma yöntəmi seçməlidir. Ona görə də hər qadın onu eləyə bilmir. Bir də Lamik xanım, doğuşdan sonra adətən belə bir fikir var ki, süd verirəmsə hamilə qalmayacağım. Ona görə də adətən o belə deyə də hələ körpəykən yenidən hamilə qalan xanımlar elə buna allanıb qalırlar. Çünki düşünürlər ki, onsuz da süd verirəm, hamilə qalmayacağım. Bir də baxırlar ki, sıxıl baş vermir və test edəndə görürlər ki, hamilədirlər. Yəni necə olmalıdır? Ta ki, süd verdikdə doğrudan hamilə qalmamalıdırlar, yoxsa necə olmalıdır? Bəli, laktasiya ümumiyyətlə ilk 6 ay devamlı, yəni 3 saatda bir, gündüz saatlarında, gecə saatlarında 4 saatda bir əmzirən qadınlar heç bir əlavə qida vermirsə, hamiləlikdən laktasiya qoruyur ilk 6 ay. Amma yenə də biz 3-cü aydan sonra əlavə bir qorunma metodu mütləq məsləhət görürük. Çünki olur da bəzən ovulyasiya baş verir. Aybaşı tikli başlamadan belə hamiləliklər ola bilir. Ona görə də qadınlara ən çox bu dövrdə ya Dezirit, Serazet kibi tək progestin tərkibli hormonal kontraseptivlər məsləhət görür ya da uşaqlı daxili vasitələr. Aha. Ümumiyyətlə, mən uşaqlı daxili vasitələr kimlərə məsləhət görürəm? Əgər həqiqətən dərman içmə problemi varsa, hər gün tabletka unuda bilər, iş şəraiti ilə əlaqədar bunları unutqanlıq riski var ya da ailədə dediyim kimi laxtalma problemi var, başqa bir problem migreni var və s. Bunlara əslində spirallar, uşaq daxil vasitələr məsləhətdir. Bu vasitələr necə olur? Bildiyimiz kimi ən çox geniş istifadə olunan mis tərkiblilərdir. Amma gümüş və qızıl örtüklü uşaq daxili vasitələr də var. Siz də qəbul edərsiniz ki, bəzən bizə çox suallar gəlir ki, qızıl mı qoysam, gümüş mü qoysam, təbii ki, qiymətləri də fərqlidir, onların istehsal maliyyətləri fərqlidir. Ancaq dünya ölkələrində ümumiyyətlə gümüş və qızıl spiral istifadə olunmur. Məsələn, Türkiyənin məsləhəti olaraq görərəm ki, orada o spiral haqqında bilgilər belə yoxdur. Çünki tərkib olaraq, yəni örtükləri fərqli olsa da, qoruma mexanizmi tamamilə eynidir. Biz yəni ki, təmtərağı xoşladığımız üçün spiralın qızıl formasını daha çox üstünlük veririk. Əslində, mən bütün qadınlara da məsləhət verirəm ki, əslində hamısı eynidir. Yəni, qorunma metodu olaraq heç bir fərqi yoxdur. İstehsal firmalar fərqlidir və o örtüyünə görə maliyyətlər də fərqli olur. Amma əslində, hepsi aynı qoruyur. Onlarda 3 illik, 5 illik, 10 illik qoruyanlar var. Sadəcə, mis allergiyası olanlara mis spiral taxmırıq. Onlara qızıl və gümüş tərcihləri istifadə olunur. Öncədən bilmək olur mu ki, bu xanımda ta ki, misə qarşı allergi olacaq? Mütləq bilirlər. Hər hansı bir mis daha önce istifadə edənlər ya da Wilson xəstəliyi varsa, hər hansı başqa bir problemlər varsa, onlar zaten bilinir öncədən. Ancaq yəni allergiyası yoxdursa fərqli yoxdur. Və bu spirallar nə vaxt taxılır? Ümumiyyətlə aybaşın 7-ci 10-cu gün arası çalışırıq ki, menstruasiya sikli bitənə yaxın taxaq ki, uşaq daxil uşaq boynu açıq olur və daha rahat taxılır. Heç bir ağrısız bir işləmdir. İlk 3 ayda ağrılar ola bilər, şiddətli qanaxmalar ola bilər. Bunları xəstələrə bilgiləndirmək lazımdır ki, bunlarla bərabər 3 aydan sonra hələ də şiddətli qanaxmalar olursa, o zaman spiralı çıxarmaq məcburiyyətində qalırıq və başqa bir qorunma metoduna keçirik. Ondan başqa hormonal spirallar var. O da bizə çox sorulur ki, Mirena dediyimiz levonorgestrol tərkibli bir spiraldır. Mirenanı kimlərə taxırıq? Ümumiyyətlə, hamiləlikdən qoruyur Mirena, amma biz kontraseptiv məqsəddə taxmırıq. Çünki o spirallar aybaşını tamamən kəsir, bəzən xəstə ləkə bir şəklində qanayır. Əgər şiddətli qanaxmaları varsa, adenomiozis problemi varsa, endometriozis varsa, bu kimi durumlarda Mirena hormon spiralı taxıla bilər. 5 illik qoruyuculuğu var və o dövrdə əlavə kontraseptiva ehtiyac yoxdur. Amma heç bir şikayəti olmayan sadəcə hamiləlikdən qorunmaq üçün Mirena spiralını taxmırıq. Ancaq Mirena'nın da endometrium xərçəngini azaltma gibi bir etkisi var. Ona görə də faydalıdır ki, şiddətli qanaxma olan durumlarda biz onu tərcih edirik. Digər qorunma. Lamik xanım, çox üzr istəyirəm. Məsələn, spiral qoyan xanımlar deyirlər ki, məsələn, mən 5 il spiral saxladım. Onu çıxardandan sonra sıxılım azaldı, miqdarı azaldı yəni. İfrazatın miqdarı azaldı. Yəni bu nə ilə bağlı olur?
Spiral mexaniki təsirindən dolayı aybaşını qismən artırır. Ümumiyyətlə, biz spiral dəyişərkən bəzən suallar gəlir ki, həmən dəyişib yenisini taxaq. Çalışırıq ki, bir ay, iki ay fasilə verək. Endometrium çünki çox vaxt bəzən xroniki endometriti olan pasiyentlər olur. Çalışır ki, onlar müalicə eləyək, tamamən normal siklər davam etsin. Ondan sonra bir sonraki sikldə, ay başının sonunda təkrar spiral taxmağı məsləhət görürük. Səbəb odur ki, yəni spiral özü mexaniki təsirindən dolayı endometrium qıcıqlanıb daha fazla qanaxma miqdarını artıra bilir. Ona görə çıxarandan sonra gəlir ki, azaldı. Azaldı, bəli. Əslində, deyil, təkrar taxıldığında yenə eyni sikllər davam edə bilir. Aha. Bir də növbəti dediniz, bir də başqa hansı qorunması var? Cərrahi qorunma metodları var. Bu da çox rast gəlinən, soruşulan suallardandır. Bəzən 3-cü, 4-cü keysəriyyələrdə xəstə yaşı uyğundursa, biz boruların bağlanmasını icra edirik. Boru bağlanması yumurtalı xərçəng riskini azaldır. Eyni zamanda ən etkili qorunma metodlarından biridir boruların sterilizasiyası və ya alınması. Bəzən heç bir şəkildə əgər övlad sahibi olmaq istəməyirsə, borular alına da bilər. Laparoskopik yöntəmlərlə icra olunur çox vaxt, məsələn, normal doğum edən pasiyentlərdə planlı şəkildə əgər pasiyentin və yoldaşının razılığı varsa, daha sonra uşaq doğurma istəmirsə, tamamən razı və yaş uyğundursa, çox gənc yaşlarda etmirik, qapalı üsulundan boruların bağlanması əməliyyatını icra edirik. Kamera histeroskopiya vasitəsilə boruların okluziyası əməliyyatları da icra oluna bilir. Bunlar daha az maliyyətli və daha rahat əməliyyatlardır. Bu metodlarla da borular bağlana bilər, bu əməliyyatlar icra oluna bilər. İlham xanım, tutaq ki, pasiyent xanım düşünür ki, daha övlad sahibi olmaq istəmirəm və borular bağlandı. Yəni, kəsilib götürülməsini demirəm. Boruların sadəcə bağlanması. Bəs tutaq ki, 3-4 ildən sonra fikrini dəyişdi və yenidən övlad sahibi olmaq istəyir. Yəni, bu halda mümkündürmü, yoxsa? Əgər borular bağlanarkən tamamən proksimaldan bağlanmayıbsa, düzgün icra olunubdursa, laparoskopik ya da robotik dünya praktikasında robotik yöntəm də var. Borular açıla bilər, təkrar uşaq övlad sahibi ola bilər. Əgər ya da ki, direkt süni maylanma vasitəsilə övlad sahibi ola bilər. Aha, yəni bu zaman yumurtalılar heç funksiyasını itirmir. Heç bir yumurtalı. Bir də xanımlarda adətən belə bir fikir formalaşır ki, boruları bağlatdırsam, yəni o hormonal sistemim dəyişər, qocalma prosesi daha erkən başlayar. Çox rast gəlinir bu suallar. Bizə də çox bəzən deyirlər ki, məsələn, ayda 4-cü keysəriyyəsidir. Biz bir sonrakində hamilə qalmamaq məsləhət görürük. O zaman deyir ki, mən borularımı bağlatmaq kesinlikle istəmirəm. Bu mənim ya istər cinsəl həyatına təsir edir, ya hormonal qadınlıq statusuna, cavanlığına kesinlikle belə bir şey yoxdur. Sadəcə mexaniki üsulla hamilə qalmasını önləyir. Ondan xaric, yəni heç bir zərəri yoxdur. Ona görə də yəni, bu konuda narahat olmasınlar ki, heç bir zərəri yoxdur. Adi həyatını sürəcək, sadəcə hamilə qalmayacaq. Bir də verilişimizin əvvəlində İlham xanım, mən qeyd etdim ki, abort, yəni bir tərəfdən abort təbii ki, bu uşaqlığın qaşınması təbii ki, o maylamış yumurta hücəri implantasiya olmalıdır ki, uşaqlığa oradan qaşına bilsin. Bu da hardasa 12-ci həftəyə təsadüf edir və artıq 12-ci həftəsində uşağın ürək döyüntüləri formalaşmış olur. Yəni bu məsələn bir günah qismi. Yəni ki, insanın yəni canlı bir belə deyək də varlığı biz həyatda məhrum edirik. Bu məsələn günah qismi. Amma digər tərəfdən də qeyd etdiyimiz kimi, abortun icra olunması bu həm də qadın orqanizminə də ziyandır. Baxırsan ki, məsələn, xanım var, deyir ki, 10 dəfə, 12 dəfə abort elətdirmişəm. Yəni, abortun qadın orqanizminə nə kimi ziyanları var? Yenirəm, günah qismi bir tərəfə, amma orqanizmin özünə də ziyan daxil olur. Təbii ki, ümumiyyətlə, abortun olunmasına qarşıyıq, özəlliklə istənməyən hamiləliklərin önlənməsi, bu həftəsi artdıqca daha da zərərləri var. Azərbaycan qanunvericiliyi 12 həftəyə qədər izin verir, ancaq həqiqətən böyük həftələrdə daha travmatikdir. Çünki uşaqlıq daxilinin qaşınması, gələcəkdə endometriumun incəlməsinə, uşaqlıq daxilində yapışıqların əmələ gəlməsi, Asherman sindromu dediyimiz vəziyyətə gətirib çıxar və bu qadınlar gələcəkdə bəzən ay başlarından tamamilə kəsilə bilir. Bəzən, məsələn, 2-3-5 dəfə abort olub, amma sonra övlad istəyən qadınlar olur. Onların təkrar hamilə qalması ikinci sonsuzluq səbəblərinə çox rastlanır. Biz praktikada çox rastlayırıq. İkinci sonsuzluqların araşdırılmasına baxırıq ki, daha öncə keçirilmiş abortları bağlıyor. Uşaqlıq daxilində yapışıqlar əmələ gəlib, endometriumu ya çox incəlir,
gəlib, çox qazınıb. Ona görə də düzgün qorunma metodu ilə ya bunlar baş verməsin deyə. Həmçinin qadınlar abortlarda qanaxmalar yaşayırlar. Anemiya dərin qan azlığına gətirib çıxara bilər. Yəni qadın orqanizmə bir çox zərərlər var. Ona görə də qadınlarımızı düzgün hamiləlikdən qorunma metoduna səsləyirəm. Məsələn, bəzən təcili kontrasepsiya metodları var. Məsələn, ani bir ilişki yaşayıb, ancaq qorunmayıb. İlk 72 saat içərisində hormonal tabletkalar var, tək dozada veririk. Böyük ölçüdə hamiləliklərdən qoruyur. 5 gün içərisində bəzən uşaqlıq axına spiral yeridilməsi cinsi əlaqədən böyük oranda qoruyur. Ona görə də yəni təcili qorunmamış bir ilişkidə belə həkim nəzarəti ilə mütləq qorunsun. Çünki daha sonra qalıb abort olunmaqdansa həmən təcili kontrasepsiya metoduna müraciət etsin və hamiləliklərdən qorunsun. Bir də mən kişilərin qorunması yöntəmləri də var. Məsələn, hep biz qadınları qoruruq. Hələ vaginal halqalar var, müxtəlif vaginal gellər var, hormonal fərqli vasitə, yəni çox da əslində tabletkalar var, gellər. Yəni əslində qadınlar üçün qorunma şeyi çox genişdir, amma kişilər üçün çox nadir olur. Amma kişilərdə də var metodlar. İlk kondomların kişilərin istifadə, qadınlar üçün də var, kişilər üçün də var. Ondan sonra vazektomiya dediyimiz toxum kanalı axacaqlarının bağlanması, o da tamamilə kontrasepsiya metodlarının bir müddət sonra tamamilə spermoqramda azospermiya görürük. Yəni bu da kişilərin qorunma metodudur. Amma bizim mentalitetdə genel olaraq kişilərin deyil, qadınların qorunma metodu daha çox yayılıb. Amma ən azından hər hansı bir metodu seçirlər də seçsinlər, düzgün qorunmaq gələcəkdə o qadının həm öz sağlamlığı üçün çox önəmlidir, həm cəmiyyətimizə daha faydalıdır. İstənməyən atılan övladların sayısını azaldacaq, yəni o insanların, uşaqların gələcək taleyini də təbii ki etkiləyir. Ona görə də zamanda düzgün metodun seçilməsi hamımızın gələcəyi üçün çox önəmlidir. Bəli, tamamilə doğru deyirəm, amma hətta biz elə insanlar da görmüşük ki, abort zamanı uşaqlığı deşilib, uşaqlıq ekstripasiyaya məruz qalıb cavan bir xanımdır, amma təəssüf ki, belə hallarla da rastlaşırıq. Minnətdarım İlham xanım. Düşünürəm ki, bizi dinləyən xanımlar sizin dediyiniz belə deyək, üsullardan istifadə edərək yəni çalışacaqlar ki, arzu olmayan hamiləlikdən qorunsunlar və eyni zamanda da hörmətli xanımlarımız, bayaq İlhamə xanım da qeyd etdiyi kimi, xüsusi dəridə 6 tabletlər var ki, həblər var ki, onlar implantasiya olunduqdan sonra artıq siz heç nədən narahat olmursunuz. Nə həb içmək lazım deyil, nə başqa bir məsələdən narahat olmaq lazım deyil. Əgər sizin də belə bir istəyiniz varsa, Azərbaycanda bunu çox az sayda mütəxəssis icra edir və belə mütəxəssislərdən biri də İlhamə xanımdır. İlhamə xanıma müraciət edə bilərsiniz ki, arzu olmayan hamiləlikdən də daha rahat şəkildə qoruna biləsiniz. Bugün biz arzu olmayan hamiləliklərdən və onlardan hamiləlikdən qorunma üsullarından danışdıq və verilişimizin qonağı Ege Hospitalda fəaliyyət göstərən Türkiyədə təhsil almış uzman mama ginekoloq cərrah İlhamə xanım Eldarova idi. Hər həftənin 1-ci, 3-cü, 6-cı günləri saat 4-də bizə baxmağı unutmayın. Öncə səhətiniz. Ətraflı göz müayinəsindən keçmək istəyənlərin nəzərinə Ege Hospitalda fəaliyyət göstərən Türkiyədə Bezmi Alem Vakıf Universitetində təhsil almış uzman oftalmoloq cərrah Arif Məlikovun müayinəsi iyun ayının 25-i, 26-sı, 27-si cəmi 25 azayın təşkil edəcək. Müayinəyə daxildir. Görmə itiliyinin təyini, göz daxili təzyiqin ölçülməsi, eynək müayinəsi, göz dibi müayinəsi. Öncədən qeydiyyatdan keçməyiniz xahiş olunur.